İcazə verin, xahiş edirəm icazə verin. Hər yerdə 5 manat, 6 manat satan toyuğun burada qiyməti 3 manat 99 qəpikdir. Videoları izlərkən bəyənib kanala abunə olmağı unutmayın. Sizdən çox şey tələb olunmuyor ki, sadəcə videoları izlərkən bəyənin və kanala abunə olun ki, bax 3 gün qabaqdan paylaşım eləmişdim. Hətta 3 gün yox, 1 həftə qabaqdan ki, bax hipermarketin ad günü olacaq. Pendir mağazası 5 manat 99 qəpikdir. Malako 99 qəpiyə. Sonra makaronlar var hansı ki 29 qəpiyə düşübdür. Ketçuplar 99 qəpik. Mayonezlər 99 qəpik. Toyuq filesinin qiymətinə baxın. Siz 5 manat 95 qəpiyə. Yağ 333 var. Yəqin hər kəs tanıyır. Sağda yağdan hansı ki qiyməti 4 əldən 5 manat aşağı deyil. Burada isə 2 manat 99 qəpik. Yumurta 13 qəpiyə. Yağ adlarıyla keçmək mümkün deyil. 333 yağ 2 manat 99 qəpikdir bu mağazada. Tən yarı qiymətdən çox. Təsəvvür edirsiniz. Ucuz market Sumqayıtda yerləşir 10-cu mikrorayon. Ümumiyyətlə mağazada hər gün böyük endirim kampaniyalar olur. Lakin sadəcə olaraq mart ayının 1-i mağazanın ad günü olduğuna görə mağazada möhtəşəm endirimlərə start verir. Basaska kabasa bölməsi keçə bilmirəm. Mağazada 5 manat 6 manata satan duru yağlar 2 manata düşür. Təsəvvür edirsiniz 2 manata. Ona görə nə etmək lazımdır? Videoları izlərkən bəyənib kanala abunə olmayı unutmayın ki, qarşıdan digər mağazaların ad günü olacaq. Ucuz marketin digər filiallarının, Sadastor'un, Göyçay marketin, 5094'ün və biz bu haqda həmişə 10 gün, 12 gün qabaqçından xəbərdarlıq edirik. Anonslar paylaşırıq YouTube kanalımızda, səhifəmizdə baxcamaat andolsalar 3 arabadan istifadə edən müştərilər görürəm. 3 arabadan istifadə edən müştərilər bugün mən gördüm. Möhtəşəm endirimlər var çünki istər nəinki ərzaqı, ərzaqda, qeyri-ərzaq bölməsində yürücü təmizləyici vasitələri. Bax, real kadrla göstərirəm. Hər şey göz qabağındadır. 90 qəpik aldığınız makaronun burada qiyməti qardaş 29 qəpik, 29-unu bir və bəziləri başlayacaq sırakı keçib, tarixi keçib, bu cür gülünc, düşüncəsiz şeylər yazmağa valla düşüncəsizlikdir bu. Heç kəsin səbətinə zoru nəyəsə qoymuyor. Bax, boşalan kimi cəmaat daşıyır. Suroku da üstündə, tarixi də üstündə başlayacaq ki, tarixi dəyişməyə nə var ki, nə var? Necə sizə sübut elə ki, bunların tarixi dəyişməyibdir? Kitabımı gətirək, hər məhsul yanına qoyaq, andımı içək. Və biz burada heç kəsi inandırmaq məcburiyyətində deyirik ki, real endirimlər, bax, hər şey göz qabağında məhz hipermarketdə. Sadəcə olaraq bəzi insanları mən anlamaqda həqiqətən çətinlik çəkirəm. Baxın, 99 qəpik Malakoda dəmir qabın üzərində yapışdırmış məhsulu gördüyünüz kimi qiyməti də var, suroku da var. Bəzi adamlar mən heç başa düşmürəm. Nə qardaş, ucuz olanda deyinirlər ki, stroku keçib, mən almaram, odur budur. Bağ da paylaşanda, bağ da satanda başlayır ki, vəziyyət pisdir, bağçılıqdır, dolana bilmirik, uşaq pulu verilmir. Qardaş, bu nə ailəti var axı? Gəl apar getlər qardaş. Ucuz ona görə ucuz deyil ki, stroku keçibdir. Ucuz ona görə ucuzdur ki. Bu məhsullar firmalardan kampaniya ilə alınır. Yəni mən özümdə işləmişəm bu toptan satış sektoruna, ona görə bilirəm necə düşür bu endirmə məhsulu. Məsəl üçün firma gəlir, hər hansı bir məhsulu sizə verir. Deyir ki, qardaş, nə qədər istəyirsən, sən desən 5 qutu. Deyir ki, gəl qardaş, sənə bundan mən 15 qutu verim və 15 qutunun üzərində sənə 10 kutu hədiyyə verəcəm. Bu hədiyyəni bölürsən həmin aldığın məhsulun üzərinə, həmin məhsul düşür sənin üçün firmadan aldığı qiymətdən daha da aşağı. Holland pendiri 5 manat 99 qəpik. Hansı ki mağazada 10-12 manatdan aşağı deyil. Burada isə 5 manat 99 qəpik. Bax, real kadrı göstərirəm. Qardaş yağı qutu ilə daşıyır. Yumurtanın qiyməti 13 qəpikdir qardaş, 13 qəpik. Hələ də mən keçib Grevçika düyü adlarında qiymətləri göstərə bilmirəm. Niyə? Çünki saat gördüyünüz kimi onu işləyib 5 dəqiqə, mağaza açıldığı 20 dəqiqədir, artıq qiymətləri göstərə bilmirəm. İzdiham var mağazalar. 35 qəpik mayonezlər satır, 35 qəpiyə burada ortlar satır. Videolar izlərkən bəyənib kanalda abunə olmayı unutmayın. Bunu mən həmişə deyirəm. Bəziləri ki biz abunə sayəsində görürük. Vallahi yox, sadəcə sizə görürük ki, mənə çoxlu yazılar gəlir. Nə vaxt olacaq? Niyə mənim xəbərim olmadı? Qardaş, çətin bir şey deyil ki, videonu izləyəndə bir dənə bəyənirsən və səhifəmizdən abunə olursan ki, sizdən pul tələb olunmur ki buna görələr. Sadəcə biz paylaşım edəndə sizə bildirişlər gəlsin ki, Nirezo filan videonu paylaşdı.